izleyicilerim. Bugün size Sabalanda, Laf Sabalanın girişinde. Yani bu yerde torpağın sotu 10 bin, 15 bin olup yoktur. Küçesi asfalt. Yani çok güzel yerinde. 12 sot torpağın içinde yerleşen. Yani iki aile yaşamak için. Tərəfi 5 otaq, 5 otaq. Kupçalı baba bu güzel evi size təqdim edirəm əzizlərim. Ev yani yaşayışlı evdir. Yani içerinin haçarı yok idi, həyatdan çektik, içerisini göstərə bilmirik. Yani tam remontudur. Qiyməti 160 min manatdır. Belə ayrı-ayrı qazaqlar gəlir. Saxlamaq üçün damı, orada toyuq damı. Yəni əzizlərim, ev hardasa bir 10 il evidir. Yəni çox qəşəng qalıb, bir damcı çarxı yox, bir şey yox, çox həyala vəziyyətdə qalıb şey. Zaten ki, görünlə belə qurramağa yeri. Qurramağa yeri. O bir üzdə də, o tərəfdə də yer yox. 160 bin manat. Burada qarajı var, bu hissədə yenə qarajı var. Sənəti də tutacaq. Əzizlərim, bax iki eyni evdir. Gördüyünüz kimi ümumi 12 sotdur. 6 sot, 6 sot üçün. Ayrı ayaqda